Qotbəyli kəndin üzərindən yəni aşıb istiqamətimiz azıq tux yəni istiqaməti idi. Yəni tapşırıq buydu. Yəni sahə sahə, kənd kənd, qəsəbə qəsəbə torpaqlarımızı düşmənin tapdaq altından azad etmək. Tux qəsəbəsi də çox yüksəli bir yerdə yerləşir. Orada da ağır döyüşlərimiz keçdi, çətin döyüşlərimiz keçdi. Biz hər bir yeri piyada getdiyimizə görə bizim üçün çətin idi, amma çətin olmayana baxmayaraq biz zərrə qədər nə yorğunçuluq, nə aclıq hiss eləmirdik. Duman o qədər qatırdı ki, yəni bir metrə yarımını zülümlə görürsən. Şəxsiyyətimiz hərəkət edir, düşünün, bir-birindən tutaraq. Yağış yağır, xəritəmiz su olur, cihazlarımız dumanda istiqamət verir, amma o istiqaməti düzgün tuta bilmirsən, hərəkət etməliyik, başqa yolumuz yoxdur. Digər tapşırıqlardan biri də Tux kəndinə biz girəs olduq. Orada bir kanal var idi. Biz girdik kanalın içində gizləndik. Onların bütün qüvvələri orada fırlanırdılar başımızın üstündə. Amma xəbərləri yox idi, biz orada kolun içində, kanalın içində olduğumuzdan xəbərləri yox idi. Artıq digər taborlarla, digər taborlarımız da oraya yaxınlaşdı. Rasiya vasitəsilə bir-birimizdən xəbər tuturduq. Planladıq və iki taborla iki istiqamətdən Tux kəndinə daxil olmağa nail olduq. Yəni biz üç gün orada döyüşdük, üç gündən sonra Tux qəsəbəsini azad elədik. Ev-ev, küçə-küçə. Bütün obyektlərə şübhəli yanaşılaraq bütün obyektlər axtarıldı. Tux kəndi tamamilə bizim əmrimizə keçdi, düşməndən azad olundu. Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Tux yaşayış məntəqəsi düşmən işğalından azad olunub, üstrəyli Şanlı Azərbaycan bayrağı dalğalandırılmışdır. Qarabağ Azərbaycandır! Tux istiqamətindən sonra biz Böyük Tağlar kəndi var. Böyük Tağlar kəndinə girdik. Orada da ağır döyüşlər oldu. Biz oraya yaxınlaşanda artıq biz onları gördük. Onlar da bizi gördü. Amma bizə Azərbaycan dilində başladılar danışmağa ki, narahat olmayın, bizi gəlin bura qardaşlar. Biz parollaşma hamısın bizə cavab verdilər. Biz artıq oraya yaxınlaşanda onların bir BMP-si öz yerini tutdu, mövqələndi. Biz fikirləşmədik ki, bu bizə atəş açacaq, bu düşmən olur. BMP artıq biz yaxınlaşdıq, BMP öz yerini tutdu, yüksəkliyə çıxdı. Gözləmədiyimiz anda BMP artıq döndü, biz tərəfə başladı atəş açmağa. Bizdə də bir nəfər var idi, Gizir Məmmədov. O elə bir BMP-ni iki dəfə vırdı qrantamyotla. Vırdı BMP ilə bu orada təpənin üstündən axışdı aşağı. Xocavənd rayonu ərazisində döyüş əməliyyatlarının icrası zamanı əsas məqsədlərimizdən biri Şuşaya sürətli şəkildə çatmaq və Şuşanın işğaldan azad olunması idi ki, hansı ki burada Qırmızı Bazar istiqamətində aldadıcı hücum edib düşmənin əsas qüvvələrini Qırmızı Bazara yığmağına nail olduq ki, bu da bizə Böyük Tağlar, Çanaqçı və Sığınaq kəndlərini sürətli şəkildə tutaraq Şuşa istiqamətində hərəkətimizə imkan verdi. Düzdür, ora Qırmızı Bazar istiqamətində çox çətin döyüş əməliyyatı keçirildi orada da. Ora girmək də o qədər asan deyildi. Orada rabitə qovşağı var idi əsas. Yəni, onlar, o rabitə qovşağı biz ələ keçirməliydik. Onlarda generator var idi, çox böyük generator var idi. Biz həmən generatoru söndürdük. Xəbərlər olmalı. Onlar əbirdə ki, nəsə bir nasaz bir şey, nasazlasıb. Onların iki nəfər gəlirdi ki, ikisini girib ötürdük olan biz. Onlar danışdırdılar, elədilər. Biz bildik ki, orada neçə nəfər şəxsiyyət var. Biz ora əksəmin elədik, hücumə keçdik, həmən yüksəliyi aldıq. Çanaqçı kəndinə çatdıq və kəndin dağ hissəsi də yüksəklik var idi. Yüksəklik biz tutandan sonra artıq orada tərtibləndik. Üst bölgəsi təşkil olundu və biz orada tərtibləndən təxmini bir saat sonra düşmənin 022 xüsusiyyətləri bizə hücuma keçdi. Biz bilmədik, Azərbaycan bayrağı çıxartdılar, bizim üstümüzə gəldilər. Qardaşlar, biz iş, Babəş deyərək hücuma keçdilər.
Amma təbii ki, bu səyləri baş tutmadı. Düşməni öz yerinə oturtduq və düşmən geriyə çəkilməyə məcbur oldu. Yəni biz Çanaqçıdan baxanda Laçın koridorunu görürdük artıq. Və sevinirdik Laçın koridorunu gördükdə. Hər kəs sevinirdi ki, yəni biz Şuşaya qədəm qoyuruq. Şuşaya çatmışıq. Belə bir içimizdə his var. Mən xüsusilə qeyd eləmək istəyərdim ki, sığınaq uğrunda ağır döyüşlər getdi. Çünki sığınaq strateji cəhətdən bir zirvədə yerləşir. Ora dırmanmaq çox çətindir. Yəni ora qalxmaq, hərəkət etmək çox çətindir. Hətta biz sığınağa girəndən sonra bir xəritə də əldə elədik. Həmin xəritədə hətta bizim ehtimal olunan hərəkət istiqamətimiz də qeyd olunmuşdur.